Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. 14 TV-nin efirində Söz Səndə verilişini izləyirsiniz. Bu dəfəki Söz Səndə verilişinin mövzusu incəsənətə, xüsusilə də rəssamlığa həsr olunub. Bu mövzuda studiyamızın qonağı Rəssamlar İttifaqının üzvü Fuad Tahir Manafovdur. Hər vaxtınız xeyir olsun, Fuad bəy. Vaxtınız xeyir olsun. Necəsiniz, Fuad bəy? Təşəkkür edirəm, Yəfran, çox sağ olun. Biz təşəkkür edirik vaxt ayırıb studiyamıza gəldiyinizə görə. Xoş. Özünüzü necə hiss edirsiniz studiyamızda? Normal doğma yerdəyəm, demək olar. Təşəkkürlər. Fuad bəy, birinci başlayaq bu sənətə yönəlməyinizdən, daha sonra isə bu sənətin incəlikləri ilə bağlı suallarım olacaq. Neçə yaşından maraq yaranıb və bu maraq ailədən gələn bir maraqdır, genetik bir maraqdır. Ümumiyyətlə, bu sahəyə yönəlməkdə ailədən təsir, ailə üzvlərinin incəsənətə maraqı olmağa önəmlidir mi? Təşəkkür edirəm sualınıza görə. Bu suala cavab vermək üçün bir balaca qlobal cavab vermək lazımdır. Çünki o istər-istəməz böyük vaxt keçdiyindən mən bəzi şeyləri görüb yadıma salam. Yox, bizim nəsildə və ailədə demək olar ki, məndən qabaq bu sənətlə məşğul olan olmuyor. Yəni ki, özümü biləni mən elə bu sənətdə yalnız elə uşaqlıqdan özümdə hiss etmişəm və təkmilləşdirmişəm. Bu istedadımı da təbii ki, ailədəkilər də gördükdən sonra artıq mənə yönəldiblər. Bu sənətini dalıcan gedmişəm və günün bu günlərdir ki, bu illərdir ki, bu peşəmdəyəm. Həvəslə də sizi izləyirik. Təşəkkür, çox sağ olun. Bu sənət növü də digər sənədlər kimi təcrübi yolla qazanıla bilirmi? İlkin mərhələdə təbii ki, qeyd olunan incəsənət istedadı olmalıdır, o sözsüz. Amma təcrübə ona nə qədər faiz etibarilə köməkliyi göstərir? Başa düşdüm, mən bu suala bir balaca başqa cür yanaşmaq istəyirdim. Bilirsiniz, sənət deyəndə, istedad deyəndə, bu belə deyə, bu mənim subyektiv fikrimdir. Təbii ki, o istiqamət olmalıdır. Amma sadəcə ki, hansı bir mərhələyə gəlib çatanda rəssam artıq düşüncəsi ilə və daxilindəki gedən o prosesləri göstərmək istəyir. Bax, bizim rəssamlığın digər peşələrdən, digər sənətlərdən fərqli bir ondadır ki, biz gördüyümüzü, düşündüyümüzü şuur altımızda olanları biz heç kəsin fərqinə varmadığı belə bir şeyi biz onu əks etdiririk. Çünki bizim daxilimizi, içimizdəki çəkdiklərimizi, gördüklərimizi, hiss etdiklərimizi biz onu kətana, kağıza, yağlı boyanla göstəririk, nümayiş etdiririk. Kənardan bu başqa cür görsənə də bilər. Qəbul edə bilməzdir. Və yaxud da ki, edərlərdir. Amma əsas odur ki, sən istədiyivə artıq o kətan qarşısında nail olmağı bacarırsın. İstədiyivə orada əks etdirə bilirsin. Məsələn, bu digər insanların, bu istedadın bir tərəfi də digər insanların hiss etmədiklərini, baxdıqları zaman görə bilmədiklərini görmək qabiliyyəti də eyni zamanda belə demək istəyirsiniz. Bəli, o da var. Məsələ, çox maraqlı istiqamətə gedir. Bu digər sənət növlərində də bəli-bəlidir. Məsələn, musiqidə də belədir, bəstəkarlıqda da belədir, eşitmədiyi ahəngləri eşitmək. Bu istedadı necə təkmilləşdirmək olur bəs? Yəni, istedad varsa, həmin o istedadla da ömrünün sonuna qədər çəkərək, yaradaraq davam eləmək olurmu? Yoxsa buna bir praktika qatılmalıdır mütləq şəkildə? Yox, mən bu, necə deyim məsələ, buna biraz başqa cür yanaşardım. Belə deyək, insan öz yaşam tərzində və mərhələlərdə belə bir proses gedir. Yəni ki, bu hər kəsdə var. Uşaqlıqda hansısa bir xoşuna gəlmədiyim, bəyənmədiyim bir musiqi janrımı deyim və yaxud da ki, bir sənət əsərimi deyim, o vaxt gələndə sən artıq onu qəbul edirsən. Niyə? Çünki sənin təkamilin hələ o dərəcədə inkişaf etməyib. Amma rəssamlıqda isə sən bütün mərhələlərdən keçməlisən. Yəni? Yəni ki, sən böyüdükcə, sənin təbii əsərlərin ki, də böyüməlidir. Əsərlərin mütləq şəkildə böyüməlidir. Sənin həyat tərzinə uyğun olaraq, məsələn, biz bəzi rəssamların işlərini baxsa, görəcəyik ki, ilkin mərhələdə onda tamam başqa bir yanaşma olub. Məsələn, şaqray rənglər olub, xoş rənglər olub, kompozisiyanın özü tamam başqa cür olub. İnsanın elə bir ki, düşüncəsini tamam başqa cür əks etdirir.
Amma onun həyatında elə bir anlar gəlib çatıb ki, onda avtomatik artıq pesimizm də göstərilir üstündə, negatif hallar da göstərilir, rənglərin çalarlarında da hətta o boz rənglərdə onu göstərilir. Amma bu artıq fərdi yanaşmadır. Amma istərsəmiz, əgər biz belə deyək də, biz əgər cəmiyyətə bir ortalığa bir məhsul qoyuruqsa, o məhsulu ictimai nəyə görə o negatif halda onu qəbul edilməlidir. Yəni, məsələn, aktyor əgər onun ailəsində bir problem varsa, o istəyir-istəməz o tamaşanı yüksək səviyyədə sona qədər çatdırmalıdır tamaşaçı. Rəssam da həmçindədir. Rəssam öz negatif halını, yaşadığı o həyat tərzini kətana köçürdəndə artıq tamaşısı da yorulur. Seyirci də yorulur. Məsələ burasındadır ki, bəzən həmin o əsərdə faciəvi bir hadisəni canlandırmaq ehtiyac duyulur. Bu tamamilə başqa bir istiqamətdir. Necə deyim mən sizə, heç uzağa gelməyək də, o İvan Grozun əsəri var ki, öz oğlunu başını kəsir. Bəli. O, dahi Rus rəssamı əsəridir. Faktik olaraq ona baxanda sən istər-istəməz aqresiyadan başqa heç nə görmürsən. O, seyirciyə də tamam başqa bir təsir edir. Yəni, evdə məsələn asılan bir əsərdə, əgər bir negativ çalarlar varsa da, o sanki o evə öz ağırlığını da görür. Çox baxa bilmirsən. Bəli, o işlərə çox baxa bilmirsən. Çox maraqlı bir məsələdir. Və ona görə də həmin əsərlər sərgilər üçün, muzeylər üçün nəzərdə tutulub onda o zaman. Yox, mən deməzdim. Xüsusi görə yox. Kolleksiya üçün nəzərdə tutulub. Yox, bilirsiniz necə deyim mən sizə. İndi biraz dövr və baxış da dəyişilib də. Yaxşı məqamı gəlib çatdınız da. Elə bir moment var idi ki, elə bir hallar var idi ki, rəssamların emalatxanasında yaradıcılıq deyilən bir məsələn əsər yox idi. Nə mənada? Bu dəqiqə mən izah edeyim. Onlar yalnız sifarişdən sifarişə öz etüdlərini edirdilər, hazırlayırdılar, qoyurdular da. O sifarişçiyə gedən əsərlər, o ayrıca. Hı-hı. Amma indi isə tamam başqa bir şey. Məsələn, sərgiyə hazırlaşmaq, sərgidə nümayiş etdirmək. O əsərlər artıq, mən necə fikrimi izah edeyim, elə bir ki, o ictimaiyyət üçün yox, yalnız rəssamın özünün qapalı həyat tərzini göstərmək üçün nümayiş etdirilir. Onu artıq tamaşaçı qəbul edir, qəbul də etmir. Bilir, məsələn, onu görəm ki, əgər rəssam özü üçün işləyirsə, əslində məsələn, uzağa gəlmək, məsələn, götürək Van Gogh-un əsərlərini götürək də. Bəli. Onun həyatında hamımız çox gözəl bilir ki, psixoloji cəhətdən hansısa bir mərhələ başladı onda. Və baxıb görsən ki, onun artıq kompozisiyalarında rənglər dəyişdi. O cəmiyyət üçün yox, yalnız özü üçün, öz təfəkkür üçün, öz düşüncələr üçün başladı işləməyə. Amma bizim məktəbə baxanda, Azərbaycan məktəbinə baxanda, bizim tələbə vaxtında bizim mərhələmiz deyir ki, Qafqaz məktəbinin öz çalarları var, öz şux rəngləri var. Necə ki, biz xalçaya baxanda, biz xalçada solğun rənglər görməliyik. Siz məsələn görərsiniz, uzaq Sibirdəki toxunan xalçalarla şərqdə toxunan xalçaların arasında böyük fərq var, rəng çalarında. Bunu izah eləməyimizi istəyərdim, səbəblərini izah eləməyimizi istəyərdim. Maraqlıdır, çox maraqlıdır. Bu hamısı təbiətlə bağlı olan bir şeylərdir. Məsələn, bizdə çıxan günəşlə, bizdə batan günəşlə Avropadakı günəşin rəng çalarları eyni deyil. Əgər bizdə il ərzində günəşli havalar nə qədərsə, Avropada daim yağmurludur, dumanlıdır. Bu rəsm əsərlərində mütləq şəkildə təsir göstərir. Ona görə bu impressionistlərinin, impressionistlərinin əsərlərinə baxsaq, görəcəyiz ki, həmin o solğunluq orada var. Bu yaxınlarda bir xarici vətəndaşla tanış oldu. Gəldi emalatxanada da baxdı. O deyir ki, mən sizin rənglərə valiyəm də, yəni ki, məndən gedib söhbət var, yəni ki, Azərbaycan məktəbinin rənglərinə. Deyir, biz o dərəcə bezmişik ki, bu soğuq rənglərdən. Biz artıq şərqi görmək istəyirik. Amma deyir ki, əksər biz deyir, rəssamlarına da burada görüşdüyü də, sizin gözəl məktəbiniz olurlar, bizi tərqid edirlər. O da düzgündür. O da düzgündür. Biz Azərbaycanın sənətini, Azərbaycanın rəssamlığını öz məktəbimizlə göstərməliyik. Maraq
təktük görür deyənə bəlkə yönəlmə Avropa məktəbinə olur? Yoxsa maraq qlobal şəkildə var Qafqaz? Yox, bilirsiniz, mən deməzdim, yenə deyim ki, mənim bu fərdi yanaşmamdır, amma belə baxanda reallıqda doğrudan da bəlkə də mənim sözlərimdə həqiqət var. Biz adətən evlərimizi çalışırıq ki, Avropa standartına uyğun dizayn edək və məntiqə də əsaslansa, əgər Avropa uyğun dizayn ediriksə və müxtələk şəkildə də evdə də müxtələk Avropa uyğun, Avropa məktəbinin nəyə görsə posterləri olmalıdır, nəyə görsə onların zövqündə olan, stilində olan, texnikalarında olan əsərlər olmalıdır. Və onların nöqtəyi nəzərindən biz Azərbaycan Milli Məktəbinin rəng alanlarına işlənmiş hansısa bir əsər mi deyim, miniatür mü deyim və yaxud da ki, bir xalça məsələn elementlərindən işlənmiş nəsə bir şey asanda o artıq həmən o qarmoniyanı orada pozacaq. Bəli. Avropa tərtibatı ilə qurulmuş, hansı bir dizayn olmuş bir şəraitdə, ofis mi deyim, yaxud da ev mi deyim və Azərbaycan məktəbinin, sırf Azərbaycan məktəbindən gelir söhbət ki, əsərləri olan fikirlərinə görə uyğun gəlmədiyinə görə onlar seçimi Avropa məktəbinə edirlər. Məsəl üçün sizdən bir neçə nüansı izah eləməyinizi istəyərdim. Hı. Rəsm əsərlərinə baxarkən diqqət olunmalı məqamlar hansılardır ondan daha çox zövq ala bilmək üçün, ondan yorulmamaq üçün. Daha sonra sualımın ikinci hissəsi də var. Belə deyək, hər bir əsərin öz sujet xətti olmalıdır. Məsələn, peyzajı nəzərdə tutaq. Yox, peyzajı başa düşdün nə demək istəyirsiniz? O belə deyək, hər bir əsərdə dəxli yox, hər hansı bir peyzaj mı olsun, və yaxud da ki, portret janrı olsun, və yaxud da ki, kompozisiya olsun, hər bir sujet xəttinin mərkəz nöqtəsi olmalıdır. Aha. Və sən o mərkəz nöqtəsini, o bütün fikirləri ora yönəldə bilərsən ki, oradan artıq aşılansın. Ki, rəssam burada nə etmək istəyir? Artıq onun sağında da, sonunda da, bütün kətan boyunda artıq biz mərkəz nöqtəsini, hətta o yanaşma da belə içindir. İlkin olaraq, şərt o deyil ki, rəssam bunu işləyir ki, tamaşaçı burada nəyəsə görsün. Birinci rəssam bunu özü üçün işləyir. O öz fikrini toparlamalıdır bu əsərdə, mərkəz nöqtəsini tapandan sonra. Bu rəssamın özü üçün də önəmlidir. Mərkəz nöqtəsi özü üçün də önəmlidir. Daha sonra isə kənar detallara keçir. Çünki bizim qızıl qanunlar var ki, nə qədər də şüuraltı olsa da belə, o qızıl qanunlardan kənara çıxanda yalnız o əsəri rəssam özü başa düşür. Və ən dəhşətlisi odur ki, sual veriləndir ki, rəssam görürsən burada nə deyib, nə demək istəyib. Əgər rəssam tamaşaçını, seyircini çətinlikdə saxlayırsa, rənglər gözəl ola bilər, hansısa bir əşyalar gözəl ola bilər. Əgər məntiqi, mənanı seyirci tapa bilmirsə, mənim fikrimcə rəssam o əsəri əldə etmir, o əsər alınmıyor. Çünki sən bunu özün üçün çəkmirsən ki, emalatanlığı qalsın. Sən əgər onu çıxardırsansa dünyaya ki, tamaşaçı bunu görsün, sən tamaşaçını ilk olaraq sən anlamalısın ki, səndən nə istəyirlər? Bəzi məqamlar var ki, Fuad bəy, belə düşünürəm, təbii ki, bu mübahisə açıq məsələdir. İzləyici, indi mən öz dilimdə izləyici deyirəm, məsəl üçün, rəsm əsərini seyr edən seyirçi müəyyən qlobal detalları, dünya görüşünü genişləndirməlidir ki, bəzən həmin o sənət əsərini anlaya bilsin. Məsələn, orada bir neçə məqama toxuna bilər detallarda, hansı ki, o tarixi anı sən anlamalısan və yaxud da ki, o mifoloji bir hadisəni sən oxumuş olmalısan ki, həmin rəsm əsərinə baxanda onun mərkəzlə kənardakı detalını aydınlaşdıra biləsən. Və yaxud da ki, hər hansı bir biliyə sahib olmalısan, ümumdünyəvi bir, bəşəri bir biliyə, məsələn deyək ki, Qızıl Orta Qanununa, məsəl üçün, həmin o rəqəmə bir aşina olmalısan ki, həmin o əsərdə olunan o kiçik bir göndərişi anlaya biləsən. Düzmü düşünürəm, Fuad bəy? Siz düz buyursunuz, amma ki, bu bir balaca çətin yol. Çətin yoldur və bu sanki cəmiyyəti parçalama deməkdir.
Yəni, niyə? Bu dəqiqə mən istəyəyim. Təbii ki, rəssamın özünün, o demək deyil ki, rəssamsan, təhkidin olmasan, emaqlarının kənara çıxmamasan, xeyr. Dünyada nələr baş verir, sən tarix edə bilməlisən mütləq şəkildə, hər şey edə bilməyəcək, amma sənətə görə yox. İnsansın, mən bunu seyirci üçün qeyd etdim, təbii ki. Seyirci üçün mən ona demək istəyirəm ki, sən rəssam olaraq hansısa bir tarixi bir əsəri ortalığa qoya bilərsin. Və məqsəd onda olacaq ki, özünə görə yox. Sən bunu qoyursan ki, bu tarix yaşasın və məsələn, seyirci ki, bunu görsün. Başa düşdüm, çox gözəl. Amma seyirci bunu nə dərəcədə qəbul edəcək yoxsa yox. Bax, orası da var. O gözəl variantdır, gözəl yanaşmadır, amma ki, çətindir. Məsələ burasındadır ki... Çünki məsələ orasındadır ki, məsələ orasındadır ki, yenə ki, o fikirlər ayrılır. Yəni ki, necə demək sizə, tamaşaçı var ki, tamaşaçının zövqünü tutmaq da çox çətindir. Həddini alır çətindir. Rəssam da digər sənət nümunələrində bəzən göründüyü kimi, bəzən elə olmur, razılaşmırlar sənət adamları. Tamaşaçının, izləyicinin, seyircinin, onun alıcısının zövqü ilə uzlaşmalıdır mı? Mütləq şəkildə. Nəyə görə bu da bir məsələ deyim. Bax, elementar məsələ bir dənə şey deyim ki, hər bir rəssam maddi cəhətini fikirləşməlidir. O sözsüz, təbii ki. Əgər maddi tərəfi biz əgər fikirləşiriksə, bizim satışımız bizim stilimiz deməkdir. Elədir, bəli. Yəni ki, o hər dəfə iş satanda dəyərindən asılı deyil. Əsas odur ki, əgər iş səndən alınırsa, rəssamdan iş alınırsa... Deməli, tələbat var, bu stimuldur. Nəinki tələbat var, tələbat təbii var və istəyirsəmə stimuldur, əlbəttə ki. Mütləq şəkildə, axı sən cəmiyyəti düşünürsən, sən çox şey fikirləşə bilərsən, sən elə bir şeylə işləyə bilərsən ki, cəmiyyət onu qəbul eləməz. Ən azından qəbul eləməsə belə başa düşməsin. Çünki məsələ burasındadır ki, cəmiyyət onu başa düşüb qəbul eləməməyi bir ayrı bir mərhələdir. Ümumilikdə başa düşmədən qəbul eləməməyi bir ayrı bir mərhələdir, elə deyilmi? Başa düşəm, amma yenə məsələ, yəni bizim sənətimiz gəlməyinə razılaşır ki, bu istehsalatdır. Çünki sən istehsal edirsən. İstehsal edirsən ki, satışır üçün. Səni əsərlərin görünsün, tanınsın. Alınsın. Kimlər alsın? Xalq. Sənə əsərlərə baxan, sənə əsərlərə qiymət verənlər. Bəli. Ona görə də istəyirsəm, sən sadəcə ki, məcbursan, öz fikirləri, öz düşüncələri kənara qoyasan. Kənara qoyasan. Tələbat nədir? Yəni, o istiqaməti yönəldəsən. Məsəl üçün, Fuad bəy indi Abşeronu rəsm edir daha çox. Bakı mühitini rəsm edir. Düşünürəm ki, məsələn, əgər Fuad bəy istəsə Milana köçmək, yaxud Romaya köçmək, yaxud Madridə köçmək, ora köçdükdən sonra bir müddət oranın ab havasına öyrəşəndən sonra oranın tələbatına uyğun şəhər və yaxud da ki, peyzaj əsərləri işləməyə başlayacaq. Mən sən razıyam. Mən sən razıyam. Yox, mən belə deyirəm. Ümid edirəm ki, orada daha çox yüksək qiymətə satılacaq və eyni zamanda. Təbii, əlbəttə, sözsüz. Amma indi bir şey də var da. Buyurun, buyurun. Amma hərdən Bakı peyzaj görüntüləri də çəkəcək təbii ki, də orada. İnşallah, inşallah. Amma Pərvin bəy, bir şey yaddan çıxarmaq lazım deyil ki, əksəriyyəti buna fikir verməyib. Bu, bəlkə də mənim öz tapıntımdır. Rəssamlıq sənəti Azərbaycanda çox yenidir. Üst-üstə baxsa, bəlkə də heç 100 ili əhatə eləmir. Nəyə? Çünki İslamı cəhətdən qadağalar olduğuna görə evlərdə, məsələn, rəsm əsərləri qadağan olur. Yəni ki, Azərbaycan evlərinin tərtibatında rəsm yerləşdirmə ənənəsi yoxdur. Xalçı olur, kasalar olur, qılıncı olur, geyimlər olur. Amma və yaxud ki, Quranla hansısa bir ayələr olur. Amma əsərlərin çəkilməyi keçən əsrin ilkin 10 illərinin sonlarından başlandı. O nöqtəyə nəzərdən, istəyirsən o genetik kodda ilişib qalıb. Düzdür, mən alıcılarım arasında hal-hazırda Azərbaycanlılar çox üstünlüyü təşkil edir və hətta mənim öz mövzuma görə mən keçən əsrin nostalji görüntülərini göstərəm, əgər fikir vermişsə. Nəyə görə ki, o insana biraz agresiv, o qapalı həyatlarından biraz keçib, keçmişi xatırlasınlar. Çünki həqiqətən də o bizim dövr bir bazı qızıl dövr adlanırdı.
ki her bir sahibi, eğer siz o dönem o illere baksanız, musikide mi, idmanda mı, her bir şeyde saflık var idi. Maddiyet yok, yalnız o istiyadat ortalığı koyuyordu. Ve tera da tamam başka cüriydi. Ve insanlar yafağı da başka cüriydi. Ben o hoş günleri, mesela o nostaljik hisleri yaşatma nöqteyi nəzərdən o məktəbi özümə elə bir ki, mən seçmişəm ki, bax bu cür bir variantla işləyim. Amma sizin sözünüz ki, gələndə ki, mən sabah məsələn hansısa bir ölkədə yaşamağım, bu bir balaca düzdür, xəyallar çərçivəsindədir. Sonra açıq olub, təkliflər də olub, amma Bakıda elə bir magnetik var ki, mən mümkün deyil. Ki, mən bura çıxıb gedib tərk eləmək mümkün deyil. Bəlkə də mən əksini orada yaşayıb yarada bilməzdim. Çünki yenə mən istəyirəm ki, o Bakının torpağı ilə günəşi, küləyi olmasaydı, mən bəlkə də rəssam olmazdım. Çox maraqlı irəliyir. Sizin rəsm əsərlərinizlə bağlı da suallarım var, Fuad bəy. Amma biz ikinci hissəyə keçid eləməliyik və bu keçid üçün də bir fasilə elan eləməliyik. İcazənizlə. Qeyd edeyim ki, 14 TV-nin efirində Söz Səndə verilişini izləyirsiniz. Verilişimizin bu dəfəki buraxılışında incəsənət nümunələrindən, rəssamlıqdan danışırıq. Bu mövzuda studiyamızın qonağı Rəssamlar İttifaqının üzvü Fuad bəydir. Qısa bir fasilədən sonra yenidən qayıdırıq studiyamıza. Fasiləmiz artıq yekunlaşdı. Qeyd edeyim ki, 14 TV-nin efirində Söz Səndə verilişini izləyirsiniz. Verilişimizin bu dəfə də maraqlı mövzusu incəsənət, rəssamlıq haqqında danışırıq. Bu mövzuda studiyamızın qonağı, Rəssamlar İttifaqının üzvü Fuad Tahir Manafovdur. İkinci hissədə özünüzü necə hiss edirsiniz? Təşəkkür edirəm bir daha gəldiyiniz üçün. Çox maraqlı, ahəstə, belə aramlıqla davam edir verilişimizin gedişatı. Öz sənət əsərlərinizdən danışırdınız. Orada göstərdiyiniz və göstərmək istədiyiniz nüanslardan, saflıqdan, maddiyyatın arxa planda olmasından söhbət açırdınız. Bunları oradakı hansı personajlardan, hansı görüntülərdən hiss eləmək olur? Gəlin elə görüntülərdən. Yenə vurğulayan ki, mən əsərlərin keçən əsrin 70-80-ci illərini əhatə edir. O dövrlərdə özü biz ki, mən Bakının ən köhnə, ən necə deyim mən sizə, o mühafizəkar məhəllələrində yaşamışam, Sovetski deyilən ərazidə. Bizim həyatımız tamam başqa cür keçib. Biz qanunlarla, hava-havası olan bir mühitdə böyümüşük. Yazılmayan qanunlar. Yazılmayan qanunlar, bəli-bəli. Hansılar ki, o qanunlar bizi ayaqda saxlamağı yol göstərib. Və o dövrdəki o insanların bir-birinə qarşı olan mehribançılığı və sevinç hissləri, saf olan məhəbbətləri öz üzlərində həmişə əks olunub o vaxtlar. Çünki mən yadıma gəlmir ki, mən nəsə bir aqressiya ilə bir rastlaşım o dövrdə. Amma elə bir ki, hər şeydən razı olan bir mühit idi o vaxtdır. Günün bu günündə, hətta mən deyim ki, sabah nə qədər Bakı var, nə qədər Bakının kəndləri var, nə qədər müasirlik olsa da belə, istər-istəməz insanların beynində, insanların röyalarında, insanların təfəkküründə köhnə Bakı istər-istəməz qalır. Niyə? Çünki o onu yaşayıb. Bəli. 10 ildən də sonra, 15 ildən də sonra nə qədər müasirliyə can atsa da, bu onun bu il gördüyü 10 il, 15 il sonra isə artıq o nostalji olacaq. Ona görə bu tələbatı əsas tutaraq bu proses, bu personajlar hər zaman olacaq. Belə deyək də, mən əgər fikir verim sizə, kiçik bir mən o zamanı zamanla ayaqlaşaraq deyə, düzdür, ancaq qədim arxitekturadan istifadə edirəm. Bu neylə bağlıdır, bu dəqiqə mən sizə deyim. Əgər fikir verim sizə, haradasa bir 20-25 il bundan qabaq siz Bakı küçələrində, hətta Bakı kəndlərində etkinlik deyilən bir şey var ki, rəssamları görərdiniz. İstər bizim daxili rəssamlar olsun, istər xaricdən gələn rəssamlar olsun ki, o vaxtlar Bakının
qədim evlərinin qarşısında, qədim məhəllələrdə, küçələrində, abidələrin qarşısında rəssamlar dayanıb etüd edirdilər. Hansısa bir Navruska eskizlər edirdilər. Biz o momenti görmürük indi. Niyə? Çünki təbii ki, bu Bənəkan odur. Müasir megapolis şəhərlərdə siz etüd edən rəssam görməzsiniz. Bəli, təbii ki. Niyə? Çünki biz çox həssasıq. Biz incəliyə, biz o antikliyə, biz köhnəliyə tamam başqa cür yanaşırıq da. Yəni siz buna gəl bir daş kimi baxırsınızsa, mən o daş kimi baxmam. Mən fikirləşirəm ki, bu daşı neçə insan əridib, neçə insanın barmaq izləri qalıb bu daşın üstündə. Mən o artıq tozun altındakı qalan digər köhnə tozu da düşünürəm mən. Amma müasir şəhərlərdə, özü bir manat evlərdə, o yeni tikililərdə biz rəssamları marağını kəsb edən heç bir şey yox. Bəli, o düz dedim, material yoxdur. Ona görə məcburən hər kəsin daxilində ki, qalan ki, beynində, şuurun altında qalan ki, nostalji hissləri var idi ki, bizim dövrdə belə, bizim dövrdə belə şeylər var idi. Mən onu əks etdirməyə çalışıram. Və şükürlə olsun ki, bəli, tələbat ki, var. Uzun illər üstündə çalışdığınız sənət əsəriniz olubmu ki, tamamlamaq üçün bir illər davam eləsin, düşünəsiniz, hələ tamamlamaq vaxtı deyil deyəsiniz, yoxsa təxminən nə qədər müddət çəkir əsərlərinizin ərsəyə gəlmə vaxtı? Çox maraqlı sualdı. O rəssam hər zaman nəyəsə üstündə və yaxud da ki, nəyəsə yaratmaq üzərində fikirləşir. Çünki o bizim, necə deyim, potensialımız heç vaxt tükənib bitmir. Bəli. Çünki hər dəfə bundan da yenisini, bundan da yaxşısını, bundan da qəlizini işləmək arzusu var bizdə. Hı-hı. O enerji var bizdə. Ona zaman ayırmaq, gən bir şey deyək də, yenə də bu mənim şəxsi yanaşmamdır. Mənim əlimin altında yarımçıq bir iş qalanda mən özümü çox rahatsız hiss edirəm. O artıq iş məni başlayır yormağa. Mən məcbur onu çalışam ki, qutarım. Artıq, amma özümə mən vaxt qoymuram ki, mən bunu bir günə, iki günə, üç günə çəkəcəm. Mən o müsbət enerjiylə o işə yaxınlaşanda vaxtına mən vaxt ayırmağa ehtiyac da yoxdur. Tələsmək də lazımdır. Bəli, əgər sifariş varsa, hə, sifarişi mən başa düşə bilərəm ki, hə, hansısa bir vaxtda bunu mən təhvil verməliyəm. Amma mən ona yaradıcılıq demirəm, sözün açığı. Çünki bu hansısa bir şəxsin evində, məsələn, satış üçün olacaqsa, o, mən yenə öz fikrimdə, o yaradıcılıq deyil. O həmən yaradıcılıq o vaxt olur ki, sən bu sifarişlərdən azad olursan, öz düşüncəvi artıq başlayır işləməyə və artıq o məhsulu çıxardırsan ortalığa. Çox maraqlı istiqamətdə davam edir. Heykəltaraşlıqla bağlı biz danışdıq. Siz qeyd etdiniz ki, verilişdən əvvəl danışdıq bu barədə. Siz qeyd etdiniz ki, heykəltaraşlıqla məşğul olmasan, bu sənət nümunələrini layiqincə yaratmaq çətin məsələdir. Biz bu istiqamətdə yanlış danışdıq. Əgər başqa nüanslar da varsa, buyurun dinləməyə. Maraqlı sizə. Mən bir bazı izah edeyim. Yəni ki, hər bir şeyi rəssam çalışmalıdır ki, iki cür yanaşma var da. Bir, canlı işləyirsən. Bir də var ki, sən öz yaddaşında qalan hansısa bir kompozisiya qurub işləyirsən də. Amma hər ikisində də istər-istəməz, istər canlı baxıb, biz ona natura deyirik, naturadan işləmək, bir də ki, təfəkküründə nəsə yaratmaq. Hər ikisində də rəssamın əli həmən o materiala toxunmalıdır. İstər canlı forma olsun, istər hansısa bir əşya forması olsun və sənin barmağın ucları onu hiss etməlidir. Necə ki, heykəltaraş əlinin altındakı olan gili, mərməri hiss edir, o sıxanda ağrısını hiss edirsə, deməli, o daşın ağırlığını hiss edir. Əgər əlindəki sıxdığı plastinin, gilin elastikasının yumuşaqlığını hiss edirsə, ona tamam başqa cür yanaşacaq. Bax, o nöqtəyi nəzərdən rəssam haradasa bir heykəltaraşlığı yanaşmalıdır. Hiss etməlidir ki, onun çəkdiyi evin ağırlığını hiss etməlidir. Çəkdiyi bir yaşlı bir insanın o sümüklərinin necə artıq yumşalmasını hiss etməlidir. Çünki cavan adam... Bu qədər dərindir, hə, məsələ Fuad bəy?
Yo, bu dərinliyi rəssam özü gedməli. Çünki hər insan üçün fərqli-fərqli şeylərdir. Siz çox maraqlı danışdınız. Buyurun, buyurun. Sizcə o rəssam, yenə biraz təkəbbürlü olmasın, biz digər sənətlərdən biz ona görə biraz seçilirik ki, biz hər bir şeyin sonunda məntiqi axtarmalıyıq. Və axtarıb tapmalıyıq da ki, mən nəyi görmək istəyirəm. Mən nə hiss etmək istəyirəm? Məsələn, Van Gogh-un əsərlərində hansı məntiq var? Van Gogh-un əsərlərində... Məntiqsizliyin içində bir məntiq var orada. Yox, mən deməzdim. Mən deməzdim. Van Gogh, necə deyim mən sizə, onun əsərlərində öz dövrünün, yaşadığı dövrün, mən deyəm, hətta rəssamlarımla, hətta ki, İctimaiyyətin görmədiyi rəngləri qoyub ortaya. Əsas odur. Məsələ burasındadır ki, bu öz dövrünə aid olsaydı, yalnız öz dövründə satılıb hindi qiymətdən düşmüş olardı. O, bütün dövrlər üçün aktual olan rəngləri eləyib, deyəsən. Yox, mən sizinə razıyam, amma indi bir şey də unutmaq lazım deyil ki, onun yaratdığı, əgər sizin fikir verəmsə, o artıq o hər şeyi orada hərəkətdə göstərib. Bəli. Günəşin hərəkətini göstərib, yarpağın hərəkətini göstərib, torpağın hərəkətini göstərib. Onun çəkdiyi o dövr üçün, o texnika sağlığında, o qəbul eləmir. Bəli. Cəmiyyət onu qəbul eləmir. Bəli. Bayaqki söhbət, cəmiyyət ona hazır deyildi. Amma indi hazır. İndi. Çünki bilsin ki, orada dayanan, siz ona fikir versiniz, Van Gogh-un əsərlərində sükut yoxdur. Bəli. Ətalət orada, yoxdur. Ətalət yoxdur, bəli. Orada ancaq hərəkətdir. Orada dinamikadır. Orada qışqırıq var, orada musiqi var, orada pıçıltı var. Amma onun dövründə isə, məsələn, Monet əsərlərindən baxsaq, görəcəyiz ki, eyni dövrdə yaşayıblardı. Onun dövründə apan sakitçilik. Amma bu tamam başqa cür yanaşmaqdır. Və özündən sonra o əsərləri artıq qəbul olunmağa başladı. Mən başa düşürəm, Fuad bəy, bu məsələlər sənətşünasla müzakirə olunması məsələlərdir, amma belə deyək də, sizin kimi dəyərli bir rəssam gəlib studiyamıza və mövzu ard-arda davam edir və mənim üçün çox maraqlıdır sizin bu haqqda düşüncələrinizdə. Ona görə ard-arda bu barədə sualları verirəm. Qayıdaq sizin öz yaradıcılığınıza. Orada daşın ağırlığını hiss eləməkdən söhbət gedir. Sizdə insanlar olmayan, yəni personajlar olmayan əsərlər də var. O əsərlər haqqında biraz danışaq olarmı? Onun xüsusi bir yerləşməsi var. Məsəl üçün, məscidin yerləşməsi, orada sonra hamam varmı sizin görüntülərdə? Hı. Hamamın yerləşməsi, onlar xüsusi hər biri öz yerində olmalıdırmı? Yoxsa başlayaq, axırına görə necə olar? Mən kiçik bir haşiyə çıxam. Buyurun, buyurun. Yəni ki, sizin dediyinizə bir izah gətirmək üçün. Bu yaxınlarda mənim bir qonağım var idi. Bizim vətəndaşı, Amerika vətəndaşı idi. Bu, mən Abşeronla bağlı olan bir dənə əsərimə baxdı. Dedi ki, çox gözəl əsərdir, amma ki, burada figur yoxdur. Figur nə mənada? İnsan figuru yoxdur. Aha. Hərəkət yoxdur, belə deyək. Deyəm, siz Bakıda olduğunuz 5 gündür, amma ki, siz gəlmişsiniz mart ayının sonlandı, aprel ayında. Bizdə Bakıda yay aylarında elə vaxt olur ki... Gün orta vaxtı, günün qızmarçağı. Bəli. Küçəyə heç keç çıxmır. Mən məhz bax onu göstərmişəm mən, günəşin qızmarçağı. Və əsərindəki adı Abşeronun qızmar günəşidir. O mənə razılaşdı. Çünki həqiqətən elə yanaşma var ki, Abşeron, mən istəyirəm də, o Abşeron sözünün əsli mənasında birincin deyək. Əgər mən Bakı kəndləri çəkirəmsə, mən mütləq şəkildə ora səsküylü bir obrazlar göstərməliyəm. Hərəkət göstərməliyəm. Çünki Abşeron kəndinin zəhmətkeşlərini mən tələnməliyəm orada. Əgər mən Abşeron bağlamını çəkirəmsə, orada mütləq və mütləq sükut olmalı. Tənhalıq olmalı. Orada mən ən azından ya Şamapipi göstərə bilərəm, ya günəşin doğuşunu göstərə bilərəm, ya da batışını göstərə bilərəm. Ancaq bir figur artıq o Abşeron bağları olmur. Dəniz mənzərəli rəsimləriniz varmı? Yenə də Abşeronla bağlıdır. Yenə də Abşeronla bağlıdır. Dənizlə ümumilikdə aranız necədir? Yəni onu rəsm eləməklə bağlı, dilə tuta bilirsiniz onu? Valla,
Mən özümü tanıyanı, mən dənizdən heç vaxt ayrılmamışam. Çox maraqlı bir nüans qeyd elədiniz. Təbii ki, bunu haşiyə kimi qeyd elədiniz. Həmin o yerləşmələri izah edəcəksiniz, Fuad bəy. Bu mənim öz fərdi yanaşmamdır. Belə deyək ki, mənim öz texnikamdır. Mən orada Bakının hansısa bir hissəsini simmetrik olaraq, hətta bəzi kompozisiyalar asimmetrik olaraq onları mən bir yerdə, bir kompozisiyada yerləşdirirəm. Yəni, simmetriya önəmlidir. Yoxsa hara istəsək qoya bilərik? Yox, belə deyək də, biz rəssamlar hərdən qanundan kənarda qalmağa da xoşlayırıq. Yəni, bəzən elə olur ki, sən mütləq şəkildə çıxmalısın, o qızıl qanlardan çıxmalısın kənara. Yəni, demək odur ki, o məsafə baxımından əgər Saadət Sarayı ilə Təzəpirin arasında məsafə varsa, mən onları birləşdirə bilərəm, ayrı da bilərəm. Və yaxud da ki, aralarına qız qalasını qoya bilərəm və sonunda bu Bakıdır. Hökmən orada, məsəl üçün, həmin o məsafəyə əməl eləmək hökm zər deyil. Hökm deyil, hökm deyil. Yəni ki, hökmən o demək deyil ki, mütləq aralarındakı olan məsafəni sonunda görsədəsən. Mən burada realist bir iş işləmirəm ki, mən orada bütün məsafəni ölçüm. Var mı realist əsərlərinizdə? O, təbii ki, o tələbə olan vaxtında istəyirsən, bu məktəbi keçməlisən sən. O, sonradan yavaş-yavaş rəssam artıq təkamül nəticəsində öz yolunu çalır, öz cığını tapır. Yenə ki, rəssam tələbə vaxtından ta sona qədər istəyirsən, hansı bir texnikalardan istifadə eləməlidir ki, öz yolunu cığını açmaq üçün. Və son sualımı qeyd eləmək istəyirəm. Bundan sonraki mərhələ üçün əsərlərinizdə hansı dəyişikliyi eləməyi düşünürsünüz? Yoxsa elə bu cürdə davam eləyəcəksiniz yaradıcılığınızın sonuna deməz, qədər? Mən deməzdim bir sinəyə görə. Çünki o istər-istəməz texnika aydın məsələdir. Bu mənim illərlə gəldiyim texnikadır. Texnikanı qoyduğu bir kənara. Söhbət mövzudan gedir. Bəli, mövzudan gedir. Bugünün mövzusu budursa, mən bunu tələbatla bağlamıram. Yox, belə deyək də, artıq biz tələbatı gördük və gedişatda artıq seyirci də, alıcı da bu istiqamətə yönəlib gedir. Rəssamın istiqamətini yönəlib gedir. Artıq hər şey rəssamın öz baxışından asılı. Siz düzgün vurğuladınız. Mən sabahları nə cünə yanaşacağım mövzuya, nələr yenilik gətirəcəm, bu artıq mən həyatımla bağlı. Çünki mən həyatımla, mən düşüncələrimlə, gördüklərimlə uzlaşmalıdır. Çünki mən məsələmə siz fikir versəz, onlar hamısı spontanla yaranan bir şeylər deyil. Məndə bir mərhələlər oldu ki, olmuş kiçik bir hadisələri, o sosial hadisələri mən onu göstərdim, obrazları göstərdim. Hansı ki, bizim köhnə məhəllədə yaşamış proseslər idi. Təbii ki, negativ yoxdur orada. Yəni, bütün personajlar, həyatda olmuş personajlar. Sabah hansı hadisə ilə mən üzləşəcəyəm, o artıq özü kompozisiyada göstərəcək. Təşəkkür edirəm, Fuad bəy. Çox minnətdaram sizə vaxt ayırdığınıza görə, söz səndi verilişində iştirak elədiyinizə görə. Sonda istəyərdim tamaşaçılarınıza hansısa bir tövsiyələriniz varsa bir rəsim olaraq qeyd eləyəsiniz. Sağ ol, aşağı tamaşaçılarına. Tamaşaçılar, nə deyə bilərəm ki, yenə mən sizə deyim ki, bizim Azərbaycan məktəbinin çox gözəl yetirmələri var. Niyə? Çünki istər-istəməz bizim təbiətin rəng çalıları eləncəndir ki, bunu sənə mütləq şəkildə diktə edir. Və bizim məktəbi sevsinlər. Bizim Abşeronun qiymət versinlər, layiqə diqqəti göstərsinlər. Qiymət versinlər, bəli. Qeyd edeyim ki, 14 TV-nin efirində Söz Səndə verilişini izlədiniz. Verilişimizin bu dəfəki buraxılışında incəsənət haqqında danışırdıq, rəssamlıq haqqında danışırdıq. Bu mövzuda studiyamızın qonağı Rəssamlar İttifaqının üzvü Fuad Tahir Manafov idi. Sağ olun, gələn görüşlərə dək.